prezident öz bütün çıxışlarında demək olar ki, məmurlara tapşırıq verir ki, vətəndaşlarla yaxşı davranın və eyni zamanda onların yaxın qonlarının sərt hərəkətlər etməsinə tam olaraq qadağan edib. Amma təəssüflər olsun ki, bəzi məmurlar və onların övladları bu çağırışlara məhəl qoymaq fikrində deyil. Sizcə problem nədədir? Bilirsiniz, problem cəmiyyətin problemidir, ictimaiyyətin problemidir, mühitin problemidir. Bu günlərim övladların özü də bəzən görürsən valideynlərə qulaq asmır. Əlbəttə ki, heç bir məmur istəməz ki, onun övladı harınlıq etsin, onun övladı avtoşluq etsin, onun övladı əskəri xidmətinə getməsin. Ancaq sadəcə olaraq, övladlar bəzən görürsən ərköyün olur, bəzən görürsən valideyn övlad qarşısında aciz olur. Mən bir şey deyim, dünyanın bir bumerang deyilən bir cazibə qanunu var. İnsanlar nəyə qarşı kinli, küdrətli, nəyə qarşı təkəbbürlə danışarlarsa, mütləq onların başına gələr. Mən bir sadəcə demək istəyirəm ki, bu günlərim çox gündəmdə olan bizim hörmətli baş nazirin müavini, Qaçqın və Köçkünlərin Sosial Müdafiə Komitəsinin rəhbəri Əli Həsənov əskərə getməyənə qız verməyən fikri, məsələn, görürsünüz ki, bir müddət sonra öz nəvəsinin əskərə getməməsi ilə bağlı, hətta gedibsə də o əskəri xidmətdə olmaması ilə bağlı belə bir yazılar gedir, belə bir faktlar gündəmə gətirilir. Və yaxud da ki, görürsünüz ki, büyünərim bir neçə il bundan qabaq məsələsin, heç görün, mənim övladlarımı tanıyan varmı fikrindən sonra? Görürsünüz ki, gəncin gəncliyindən, ərköyünlüyündən, şıltaqlığından baş verən, ölümlə nəticələn hadisədə görürsünüz ki, babanı pis vəziyyətdə qoyur, geniş medianın, mətbuatın qarşısında öz dediyi sözdən sonra başına gələn, ailəsində baş verən hadisə ilə bağlı çətin vəziyyətdə qalır. Əlbəttə ki, bu günlərim mən deyərdim ki, heç bir valideyn övladının nankör, övladının, necə deyim sənə, ərköyün olmasını istəməz. Ancaq övlad bəzən görürsən ki, valideyni çox çətin vəziyyətdə qoyur. Ancaq mənim deyəcəyim budur ki, nə qədər bu uşaqlar sözə baxımlı deyirlərsə, nə qədər bu uşaqlar əskəri xidmətdən yayınırlarsa, nə qədər bu uşaqlar, bax dediyim bu bahalı maşınlara, sürətli maşınlara meyil edirlərsə, valideyn bilməlidir ki, axır və əvvəl bunlar susanağı suda çınar deyərlər. Onlar bax belə bir qəzalar törədəcəklər, valideynlərinin 50 ildə istər partiya, hökumət tərəfindən yığdıqları hörməti, nüfuzu itirəcəklər, istər xalq tərəfindən onların xidmətlərinə qidiyyətlə kölgə salacaq. Bugün məmur övladlarının çoxsaylı, xoşa gəlməyən hərəkətlərə yol verməsi, eyş işlət məclislərində olması, sulu qəlyanla bahalı restoranlarda keyf məclisi qurması artıq ictimaiyyəti yetərincə məlumat var, bezdirib. Ancaq görürsünüz ki, bunun ardı arası kəsilmir. Yəni, bu bir, demək olar ki, hələ ki, bir mexanizm, metod tətbiq olunmuyor. Bəzən görürsünüz ki, müəyyən isklüçeniyalar olur ki, o insanlara güzəşt edirlər. Bəzən həqiqətən də araşdırırlar ki, şimdi bu nəvədir bu hadisəni eləyib, bunun babasının bu boyda müddətdə elədiyi xidmətlərə, bu uşağın səhvindən ötərin, niyə görə xitam verilsin onların fəaliyyətinə? Ona görə də mən üzümü tutub məmur balalarına demək istəyirəm ki, siz nə qədər atanıza, babanıza, xalqın zəhməti və əməyi sayəsində yığılmış büdcəyə vergilərdən aldıqları maaşı təmin edən kasıb təbəqəyə hörmət eləməsəniz, böyük Allah da sizi, bax bu cür böyük-böyük problemlər yaşadaraq sizi cəzalandıracaq. Mən üzümü tutub məmurların özünə demək istəyirəm və demək istəyirəm ki, bilin ki, dövlətə, dövlətçiliyə xidmət eləmək üçün geniş-geniş ərazilərdə park salmaq, geniş-geniş ərazilərdə fəvvarələr salmaq, geniş-geniş ərazilərdə böyük bir gözəl məkanlar yaratmaq deyil. Yaradılmış məkanların içində harın məmur uşaqlarının tərbiyəvi mövzuda onların maarifləndirilməsi lazımdır. Məsəl üçün, bu günlərin bulaq çəkiblər, adını da dahilərin adını veriblər, bulaqdan su gəlmir. Məmur onu görür, yan keçir. Və yaxud da ki, bu günlərim böyük-böyük komplekslər tikilib, milyonlarla para dövlət xərcləyib, qapıları bağlıdır. Ora insanlar buraxılmır.
Mən deyərdim ki, bu günlərim o qapılar açılmalıdır. O qapılar insanlara təmənnası olaraq gənclərə verilməlidir, idmançılara verilməlidir. O qapılar tədbirdən tədbirə açılmamalıdır. O kitabxanalar, o dediyimiz gənclər evi, o dediyimiz mədəniyyət evləri, olimpiya kompleksləri və dediyimiz o idman kompleksləri elə bir cür şəkildə, sanki bir bu günlərim apteklərdə olan alver, marketlərdə olan alver eləyən insanların ən azından səviyyəsi qədər, onun yarısı qədər ora insanlar gəlməlidir, idman eləməlidirlər, intellektual müsabiqələr, müsahibələr götürməlidirlər, dövlətə dövlətçiliyə ləyaqətli, dəyanətli gəncliyi təbliğ eləyərək, idmançılarımızı təbliğ eləyərək bu boşluğu doldurmalılar. Bu günlərim, bax, sizin özünüz Cavid, sən özün jurnalistsən, düzdürmü? Sən bu günlərim bizim təşkilatda da olmuşsan, bizim televiziya İnq TV-də işləmişsən, Kanal 24-də işləmişsən, ondan sonra indi harada işləyirsən, bugün kanalda işləyirsən. Mənim sənə də məsləhətim budur ki, bəzən səndən də incirik, narazı oluruq, bəzən görürsən ki, laf olsun xaricdən, maliyyələşən təşkilat olsun və yaxud da ki, yerli təşkilatlar olsun ki, maliyyələşdirir və gən düşünülmüş şəkildə sizə layihələr verirlər, müəyyən sifarişlər verirlər və o sifarişin əvəzində sizə pullar ödəyirlər. Siz birinci baxın, görün ki, sizin verdiyiniz müsahibələr, sizin verdiyiniz suallar, sizin aldığınız müsahibələr, sizin dilə gətirdiyiniz ifadələr ətrafımızdakı gəncliyi, ətrafımızdakı körpələri, yeni yetmələrin tərbiyəsini pozandısa, siz o müsahibələri almayın, siz o müsahibələrə getməyin. Çünki nəyə görə? Aradakı pərdəni götürürlər. Dediysən, getdiysən artıq ata-övlad münasibətləri artıq çılpaqlığı ilə biruzə verir. Eyni zamanda artıq insanlarda bu şərəf və ləyaqət deyilən bir şeylər gedir. Bilirsiniz ki, hamının ailəsi var, hamının ailəsi ilə sevgidən yaranan gözəllikdən bir övlad doğulur. Onda ilə hamı küçədə ailə münasibətlərini ortaya qoymalı deyir ki, oğlum. Yəni, hər şeyin bir ölçüsü var, ramkası var, dəyəri var. Bu günlərin məmur övladları necə ki, harınlıq edirlər, necə ki, bu günlərin dünyada gedən çətin vəziyyətdə bahalı maşınlarla sağa-sola şütüyüb, səsi güclü çıxan maşınlarla müəyyən-müəyyən manevralar edirlərsə, əhali baxır və bəzən görürsən ki, ölçü götürülməyəndə insanlarda dövlətə inamsızlıq yaranır. Bəzən onun hərəkətlərinə hər hansı bir reaksiya verilməyəndə artıq dövlətdən, dövlətçilikdən narazı insanlar olur. Ona görə də mən birinci növbədə məmurları, ölkə başçısı cənab prezidentin bütün tövsiyə və tapşırıqlarını dərhal yerinə yetirməyə çağırıram. Vətəndaşlara olan münasibətlərini dəyişməlidirlər. Xalqa olan münasibətlərini dəyişməlidirlər, çünki bütövlükdə xalqın fiziki zəhmətləri bahasına, dövlətin büdcəsinə verilən vericidən məmurlar maaş alır. Əgər biz məmurlara verdiyimiz vericidən, fəaliyyətimizdən əldə olunan gəlirlərdən maaş veririksə, onlar bizə hörmətlə yanaşmalıdır. Bildirdiniz ki, televiziyalı və jurnalistlərin fəaliyyəti heç də ürək açan deyil. Sizcə onların marağı nədədir ki, məsələn, məmurların və ya bu cür neqativ halları gizlədib, amma gecə-gündüz çalçarlı verilişlər, nə bilim, insanların tərbiyəsini pozan proqramlarla gündəmi zəbt edirlər. Bilirsin, həmin o verilişlərin hamısı bu məmurların uzun müddət fəaliyyət göstərdiyi vəzifədə olduğu dövrdə bunlar da televiziyada fəaliyyət göstərirlər. İstər qeyri-hökumət təşkilatları sektorunda, istər media və televiziyada bugünkü bəzi rüşvətxor, korrupsioner məmurlarla birlikdə bu dövrü yaşayıblar. Onlar birlikdə olublar. Ona görə də onlar bu günlərin bir-birinin ayağını tapdalamaq istəmirlər. Bu gün mən yenə də deyirəm sənə, elə QHT-lər var ki, 15-20 ildir müxalifət partiyası kimi fəaliyyət göstərir. Ölkədə demokratik bir fikir, söz azadlığı olaraq ölkədə prezidentin çıxışına qədər hər hansı bir fikir söyləmişlərmi? Gərək hər şeyi prezident söyləməlidirmi? Hər şey gəlib çatmalıdır ölkənin birinci şəxsinə, ondan sonra o reaksiya verməlidir. Bəs bu boyda yerlərdə olan məmurlar, aidiyyatı qurumlar, bütün o təşkilat rəhbərləri, bütün nazirliyin aidiyyatı olan məmurları nəyə görədir? Hər şey prezidentə saxlamaq olmaz ki, bu bir vətəndaş cəmiyyətidir, bir vətəndaş hərəkətidir. Bizim İctimai Nədalət Koalisiyasının özü də ölkə prezidentinin çağırışından sonra yaranıb. Yəni, bizi prezident çağırıb birbaşa tapşırıq verməyib ki.
Xalqın haqlı narahatçılığından sonra 17 sentyabr 2015-ci ildə ictimai nəzarəti həyata keçirin, ictimai aktiv olun, vətəndaş mövqeyinizi göstərin, haqsızlığa, ədalətsizliyə qarşı səsinizi qaldırın mesajı verir. Biz də cənab prezidentin sosial çağırışını, sifarişini yerinə yetiririk. Ancaq digər dediyimiz media və mətbu orqanların işçiləri bu kimi şeyləri nəyə görə gündəmə gətirmirlər? Çünki çörəkləri onlardan gəlir. Qaçaq Nəbi kinosuna baxmışsınız yəqin ki. Qaçaq Nəbi kinosunda arvadı Göyçək İbişin qoluna qandalı pristav, yəni orada vurmaq istəyir. Yəni o epizod yadınızdadır mı? Orada Səlim bəy gəldiyi kişinin qoluna qandalı gərək kişi vırsın. Özüm bu qandalı vuracağım. Bax bu epizoda baxın. Sonra ikinci epizod var. Orada arvadı Göyçək İbişin namusunu pristavdan xilas edən qaçaq nəvi, həmin pristavın yerinə qoyduğu arvadı Göyçək İbiş, pristav pristavlığı ilə ona olunan hərəkətləri qəbul etməyib, şana ilə özünü öldürür. Sanki onun bığına olan həqarətə görə, təhqirə görə. Ancaq fikir verin, onun namusunun şərəfini qoruyan qaçaq nəvini, həmin o arvadı Göyçək İbiş qolu bağlı Səlim Bələk təhvil verir, fikir verin. Ona vəzifə verən qaçaq nəvi, onun namusunu təmizləyən qaçaq nəvi. Ancaq o həmin qaçaq nəvini qolu bağlı Səlim Bəyə təhvil verir. Səlim Bəyin böyüklüğünə bax ki, o həmin arvadı Göyçək İbişə layiq bilmir ki, qaçaq nəvinin qoluna qandalı taxsın, özü taxır. Və sonda nə olur? Qaçaq nəvi gülür. Arvadı Göyçək İbiş deyir, bilirəm bəy niyə gülürsən. Fikirləşirsən ki, sən mənə vəzifə verdin, sən mənim namusumu, şərəfimi təmizlədin pristavdan, mən isə səni qolu bağlı Səlim bəyə təhvil verdim. Bəy, bilirsən niyə görə təhvil verdim? Vəzifəni sən verdin, şərəfimi sən təmizlədin, çörəyim isə onlardan gəlirdi. Bax, indi çörəyi Avropadan gələn insanlara mən müraciət edirəm. Gəlin, xalqımızı, dövlətimizi şəxsi mənafiyə satmayaq. Azərbaycanın müstəqil dövlətinin milli bəşəri dəyəri tarixi dahi şəxsiyyəti Heydər Əliyev qurub, bu günlərin qurulmuş müstəqil dövləti zərgər mexanizmlə, zərgər dəyiqliyi ilə dünyavi dövlət kimi irəlilərə aparan ölkə başçısı Ali Başkomandan var və o bütün çıxışlarında xalqa, dünyaya, məmurlara öz mesajını verir, ancaq kim onu necə başa düşürsə, o cür də əməl eləyir. Mən inanıram ki, cənab prezident 2018-ci ildə bax onun sözlərini, tövsiyələrini, tapşırıqlarını eşitməyən məmurlara, hətta onun çıxışlarını televiziyadan izləyərək tabiçiliyində olan adamlara gedin, alın, gətirin, işinizi görün, bu belədir deyənlərin böyük bir bəlalar gözləməlidir. Çünki Azərbaycan xalqının rəhbərliyi özünün yetişdirdiyi milli azərbaycansılıq ideologiyasına xidmət edən şəxsiyyətlərdir. Ancaq bu günlərin bizim ölkəyə müdaxilə edən insanlar uzun müddət Azərbaycanda tanımayaraq, gizli şəkildə Avropada, xaricdə gedib təhsil alıb, orada mayalanıb, orada enerjilə, zarijat olunmuş milliliyi dağıtmaq, ölkədəki sabitliyi pozmaq, yəni ateist kimi, Allahsız kimi, gəncləri atalarının üzünə qayıtmağı məcbur edən, gənclərə böyüklərin, kişiklərin fərqi yoxdur, hamımız bərabər hüquqluyuq deyən milli dəyərləri çoruyaraq Avropanın bizə sırınan, heç bir bəşəri dəyərlərə sürükəməyən, bir mif qanunları ilə idarə etmək istəyən qüvvələrə deyirəm. Azərbaycanda milli kadr, milli bəşəri dəyərlər qorunmalıdır. Azərbaycan hakimiyyətində milli kadr, cənab prezident inanlı şəkildə siyasətimizi yürüdür. Sadəcə olaraq xalq böyük bir ictimai nəzarət yerini yetirərək prezidentin yanında onun sözlərinə məhəl qoymayan məmurların ifşası ilə məşğul olacaq. Təşəkkür edirəm, çox sağ olun.